Salam aleykum. Hardayam? Hökmeli Qobu yolundayım. Gəlmişəm Ağbazarın arxasında. Ağbazardan arası bir 300 metr məsafədədir, arxa tərəfində. 3 otaqlı ev çəkməyə. Ev kupcalıdır. Qiyməti də münasibdir. 17.000 tək evin içərisində remontuna pul qoyulub. Yəni qiyməti ilə tanış olacağıq deyəcəm orada. Salam. Buradan gəldim, bir dənə qəşəng bir zalı var. İnter Zor üçün bir şey yığdırıb buranda. Gizli işıqlar, Wi-Fi, ev telefonu ya da hamısı var. Kombisinin radiatorları hamısı var. Kombidən beri hər şeydə. Sırf gir yaşa. Qapılarından bir neki yani. Bunlar çox pahalı qapılardır. Kuknası. Kukna mebeli içində. Yani hansı gir yaşa evdir de. Başka bir ihtiyacı yoxdur. Buradan gördük. Yani burada yataq otağımızdır. Yani pəncərələrin raşıtkaları var. Pəncərələrin Yani qabağı məsafə var, boşdur. Burada bir dənə risk otaqdır. Gəldik bir dənə hamam sanuzelimizdir. Burada tam təmiri də, aksesuarları da qoyulub. Buradan gəldik. Bir dənə də burada böyük yataq otağımızdır. Baxın, yani görürsünüz də. Qiymətini deyirəm. Qiyməti 43.000 manatdır. Gələrsən normalda endirim eləyəcək inşallah. Endirimi var. Əsas odur kupçası var. Tam sənədləri qaydasındadır. Tam qaydasındadır yani. Ondan önce sənəd yok. Geldi. Beğenmedin abi. Var burada. Kombi. Otağıdır. Tam hazır. Gidimator, gidrafor yani hamısı var. Kurgova qoşadaşdır. Evin çöl görünüşü bir dənə tanış ola. Yani buradan Yani ben göstereyim size. Şöyle. Yani böyle bir ev. Böyle bir evdi. Tam bir yaşa. Yani geçen təmir oldum. Təmiri süperdi. Senetler kaydasında alakası. Bakın yoluna böyle. Sağ olun.